Salam, hər vaxtınız xeyir olsun, kanalımızın dəyərli izləyiciləri. Bu gün Abşeron rayonu massazı qəsədasında çox ucuz qiymətə təklif olunan 2 otaqlı evimizi təqdim edirik. Hal-hazırda evin mətbəx hissəsindəyik. Gördüyünüz kimi belə bir geniş mətbəxi var. Yəni ki, ölçülərə görə, qiymətə görə çox gözəl ölçüdə bir mətbəx. Digər o 50 minlik, 55 minlik evlərin mətbəxindən genişdir. Mətbəx mebel arası, qafeli və mebel altimetlərinə kimi qurulub. Pəncərlərin qarşısı açıq bir işıq çəkən pəncərəsi var. Döşəməsi taxta poldur. Kombi üçün yer ayrılıb. Ya yani gördünüz ki, kombi xətləri hamısı çəkilib, elektrik xətləri hamısı hazır şəkildədir. Qir yaşayış evidir. Bura dəhliz hissəsi, dəyərli zəncirlərimiz görsünüz, bu cümlə dəhlizi var, otaqlara bölücü dəhliz vasitəsindəndir. Bura evin qonaq otağı də hörmətli izləyicilərimiz, bütün pəncərlərin qarısı, açıqdır, çox ucuz qiymətə təklif olunur, dəyərli izləyicilərimiz. Cəmi 36.000 manata təklif olunur. Təbii çiriyalmış da sıralara qiymətdə endirim də olacaq. Dəyərli izləyicilərimiz, bu evlərdən bu ərazidə çox iyidir. Sadəcə təmirli bir dənəsi qalır, ikisi də təmir olunur. Yəni 3 ev qalır. Çox ucuz qiymətə, yəni bu günkü günün masazırdayp bazarında ən ucuz qiymətə təklif olunan ev bu evdir. Ümumilikdə daşdan tikilib və keyfiyyəti öz yerindədir. Bura isə sanitar və sənjur qoşağı birlikdə yerləşir. Həyətyanı sahəsini avtomobil daxil ola bilməsə də oturdurmaq üçün ərazisi var. Gəlin həyətyanı sahəsini göstərəm dəyərli izləyicilərimiz. Belə bir həyətyanı sahəsi var. Bütün sarğazlar var. Mərkəzi kanalizasiya sistemidir. Yəni kommunallar hamısı mövcuddur. Və sənədlər də qaydasındadır. Notarial qeyddə alqısaqqı olunur. Evin üz görünüşünü də sizə göstərəm dəyərli izləyəcənim. Belə bir görünüşü var evin üz görünüşü. Bu cünnədir. Yerdən 5 daş kürsüsü var. 6 nömrəli məktəbə yaxın, 569 nömrəli marşrut xəttinə yaxın ərazidə yerləşir. Hündür bir ərazidir. Duz gölünə yaxın bir ərazidir. Yəni hündür ərazi olduğuna görə bir yana duz gölündən təmiz havası dəyər bu əraziyə. Yəni konsernə bu həyatda ehtiyac yoxdur, yəni evdə.